Sağlam yaşamağın bu dəfəki qonağı Nigar Estetik Mərkəzindən dəvətli həkim-kosmetoloq Nigar Hüseynov olacaq. Bu dəfəki proqramımızda payız fəsli ilə əlaqədar üz dərisinə düzgün qulluq prosedurlarından söhbət edəcəyik. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Ay, nə gözəl proqramımızın ikinci hissəsinə başladıq və ikinci hissədə gözəlliyimizdən danışacaq. Odur ki, diqqətiniz bizdə olsun və dəyərli həkimimiz də buradadır. Hüseynim və Nigar xanım, gəlin Nigar xanım, xoş gəldiniz siz də. Proqramımızda ilk dəfəsiz. Bəli, sağ olun, tanışdığıma. Xoş gəldiniz, gələk, buyurun, zəhmət olsa, əyləşin. Bəli, dəyərli izləyicilərimiz, fəsildən asılı olmayaraq və yaşından, cinsindən asılı olmayaraq hər birimiz istəyirik ki, gözəl təravətli olaq. Bu da bizim normal bir haqqımızdır. Maşallah, siz də çox gözəlsiniz. Baxıram, üzləriniz belə cıvıl-cıvıldır, parıldayır. Bu deməkdir ki, doğru bəslənirsiniz, doğru həyat tərzi yaşayırsınız və eyni zamanda da doğru müdaxilələr edirsiniz. Bəli, təbii ki. Hər halda bu bir ilk göstəricidir. Düşünürəm ki, hər bir pasiyent sizin yanınıza gələrkən ilk növbədə sizə diqqət yetirir. Hər şey normaladırsa, demək, bu həkimə etibar etmək olar. Sanki. Elə deyilmi? Bəli. Biz bugün nələrdən danışacağıq? Bugün biz payız mövsümü ilə əlaqədar hansı prosedurlar icra olunmalıdır, hansılar daha doğrudur. O haqda bir mövzu istədik bildirək. Çünki çox pasiyentlər üçün bu hardasa qaranlıq bir mövzu kimidir. Yəni, hansı fəsildə bu prosedur olar və yaxud da olmaz. Buna istədim, yəni, aydınlıq gətirək. Sıx mövsümlə əlaqəli? Payız mövsümü deyərdim ki, kosmetologiyada ən yaxşı mövsümlərdən biridir. Yəni, ən icazə verilən bir fəsildən biridir ki, bu fəsildə, yəni bütün demək olar ki, kosmetoloji prosedurlardan istifadə etmək olur. Təbii ki, burada məsələn peelinglərdən, ləkə üçün prosedurlardan, hətta dərdə su molekullarının bərpasından istər, su molekullarının bərpasından. Bəli, təbii ki, burada biorevitalizantlardan söhbət gedir. Ümumiyyətlə, yəni elə bir prosedur yoxdur ki, deyəsən ki, bu əks göstərişdir payız fəslində, yəni bunu etmək olmaz. Yəni, ən çox müraciət olunan proseslər hansıdır? Ən çox müraciət olunan prosedurlar plazmaterapiyadır, sırf qan hüceyrəsindən hazırlanır. Yeri gəlmiş ki, bu plazmaterapiyanı hər kəsə təbliğ etmək olarmı? Təbii ki, bir tək hamiləlik devrində, məsələn, olmaz. Amma, yəni, heç bir yan... Onun təsiri nədir? Təsiri xırda mimik qırışlardır, səpkili üzlərdir, ləkəli üzlərdir, akne tədavisindədir. Yəni, bir çox... Akne tədavisi olarkən eyni anda bunu etmək olarmı? Təbii ki. Yoxsa tam müalicə bitdikdən sonra? Olur. Yoxsa mərhələli şəkildə. Məsəl üçün, ilk olaraq peelingdən hansısa istifadə ediriksə, ikinci seans, üçüncü seanslarda artıq plazmaterapiyanı istifadə eləyə bilirik və yaxud da növbəli şəkildə aparılır. Ümumiyyətlə, peelinglər məncə dəbdə olan bir müdaxilədir bugün. Bəli. Xanımların çox sevdiyi bugün bir... Bugün peelinglər çox dəbdədir. Aha. Ən çox da yayılan karbon peelingdir. Yeganə peeling növüdür ki, onun heç bir fəsli yoxdur. İstənilən fəsildə edə bilirik. İstənilən fəsildə etmək olmağı ilə bərabər həm də ki, iş həyatından ayrılmırlar. Aynen, yəni, heç bir qızartı, heç bir allergik reaksiya olmur. Aha. Ona görə, məsələn, karbon xanımlar... Karbon peeling dedikdə, yəni, hansı keyfiyyəti bizə verir? Karbon peeling dedikdə bizə epidermal və dermal pigment ləkələri, məsamələrin yığılması, yağlılıq disbalansının bərpası, xırda mimik qırışlar. Hətta? Bəli, yəni... Bu kimi problemlərdə, yəni hətta akne və postakne izlərinə belə çox yaxşı təsir göstərir. Sadəcə, məsələn, karbon peelingi düzgün qaydada olunarsa, yəni orada seans sayısından asılıdır. Bəzən, məsələn, insandır gəlir, bir seans elədi, deyir, yox, heç bir effekt almadım. Bir seansda təxminən neçə dəfə gəlməlidir? Haradasa 4-6 seans olarsa çox gözəl o effekt alınır və seans aralığı bir həftə və ya 10 gün olmaq şərti ilə. Yəni, bunlar da şərtdir. Və bildiyimə görə də çox bahalı bir prosedur deyil. Bəli, bugünkü gün üçün o qədər bahalı prosedur deyil. Yəni, hər kəsin yəqin ki, elətdirə biləcəyi bir prosedurdur. O yüzdən də onu daha çox tanıyırlar. Yay fəslində yaranan bu günəş ləkələrində aradan qaldırılmı? Necə?
bu müəyyən ləkələri aradan qaldırma kimi bəli, təsiri var mı? Bəli, təbii ki, təsiri var. Söhbət karbon pilingdən gedir dəyərli izləyicilərimiz. Karbon pilingdə bəli, təbii ki. Hı-hı. Ləkələrdə çox gözəl, yəni effektlər alırıq. Demək ki, həqiqətən. Onun seanslarından çox şey asılıdır. Karbon pilingi sevdiyim, daha çox sevirəm. Nə üçün? Bizdə məsələn ən çox onu üz bölgəsində istifadə eləyirlər, amma məsələn Türkiyədə biz onun treyningində olmuşuq. Aha. Və orada hətta dirsək qaralmalarında, aha, məsələn dizdə, dirsəklərdə, hətta qol altında belə qara ləkələrdə tətbiq etmək olar və çox gözəl də sonuçlar alınır. Nə bizdə gözəl. Sadəcə bu yalnız üz üçün, yəni nəzərdə sanki tutulmuş kimidir və hı-hı, hər kəs üz üçün bilir. Amma əslində, yəni onun başqa nahiyələrdə də etmək olar. Etmək olar təbii karbon ki. Karbon pilingdən danışdıq və ümumiyyətlə bu pilinglərin yəqin ki, sayı da çoxdur, eləmi? Amma bəli, ən çox təbii ki, kimyəvi pilinglərdə, yəni bir çox adda var. Məsələn, bizim ən çox pasientlərin tanıdıqları sarı piling deyə retinol pilingdən söhbət açacaq az da olsa. Sarı pilingdə ancaq payız fəslində və qış aylarında etmək olur. Sadəcə bunu pasientlər o dərəcədə də sevmir. Nə üçün? Sevmirlər nə üçün? Yəni evdəki dönəm müddətində qızartı, şişkinlik, dərinin yenidən dəyişilməsi kimi problemlər ortaya çıxır. O yüzdən bəziləri deyir ki, yox, biz məsələn iş qrafikimə uyğun deyil, qızartı istəmirəm, məsələn şişkinlik istəmirəm. O zaman biz artıq ona başqa pilinq növünü, daha səti pilinq növünü tətbiq eləyirik. Təbii ki, pilinq deyib, əgər pasient bizə müraciət edirsə, bu zaman biz ona individual yanaşırıq. İlk öncə onun dəri problemini baxmaq lazımdır. Əlbəttə. Yəni pilinqlər çox müxtəlifdir. Yəni bu biri gəlir desə də ki, mənim hər bacım dəriyə uyğun mu seçirsiniz? Bəli, desə ki, məsələn, mənim bacım bu pilinq olunub, mən onu istəyirəm, o fərziyyə düzgün deyil. Çünki hər dəri strukturası fərqli olduğu üçün pilinq növləri də yəni fərqli tətbiq etmək lazımdır. Sadəcə burada həkimin üzərinə düşən odur ki, bu pilingdən öncəki periodu və sonrakı periodu tam olaraq pasientə anlatmaq məcburiyyətindədir. Əks təqdirdə, məsələn, bilgisiz olur. Bəzən pasienti eləyirsən, pasient o pilinq tam o müddət keçənə qədər hər gün zəng, hər gün narahatçılıq, hər gün o sanki elə bil depressiya yaşayır. O yüzdən, yəni əgər tam olaraq bilərsə ki, yəni bunun hansı fəsadlar ola bilər, evdə nə kimi hallar baş verə bilər, o zaman pasient artıq yəni rahat şəkildə ona qərar verir. Kəş ki, bugün canlı-canlı müəyyən bir proseduru biz izləyicilərimizə göstərə bilsəydik. İnşallah gələn bir işlərimizdə. Çünki çox maraqlıdır. İnşallah. Və düşünürəm ki, hər kəsin... Kosmetologiya çox. Yəni, əlbəttə, çox maraqlıdır. Və bir də oxu bitməz doğrudur, sanki. Doğrudur. Və o qədər yeniliklər var ki, və günümüzdə bilirsiniz, çox maraqlıdır ki, yaxın keçmişdə əgər bir çox xanımlarımız estetik əməliyyatlar edirdilərsə bəli, və bunlara artıq son qoymaq mümkündür. Əlbəttə ki, üz dərisinə baxmaq bizə məsələn çox ən çox önəmli, sual gəlinir, verilir. Məsələn 30 yaş həddim var. Mənə bu prosedur olarmı? Ümumiyyətlə kosmetologiyada yaş həddi yoxdur. Əgər hansısa bir problemin varsa, onun 22-23 yaşlarında da o problemin üstünə düşərsənsə, o daha xoş nəticələr əldə etmiş olursan. Və bugün o qədər maşallah belə deyək də, müdaxilələr mövcuddur ki, bəli, baxırsan, bir insanın üzündə sanki bir dəyişikliyi var, amma nə dəyişikliyidir anlaya bilmirsən. Mənə gəlir ki, ən uğurludur və doğru bir yanaşma budur. Dəyərli izləyicilərimiz, bugün Hüseynova Nigar, həkim kosmetoloq bizimlə bərabərdir. Elə Nigar Estetik Mərkəzində də çalışır. Bəli. Yeri gəlmişkən, istərdim biraz mərkəziniz haqqınızda bizə danışasınız. Nələr mərkəzimiz var sizə? Mərkəzimiz hələ ki, yenidir. Aha, xeyli uğurlu olsun. Tamam oldu. Mərkəzimizdə başda təbii ki, lazer epilyasiyası olmaq üzrə karbon pilingdir, bütün inyeksion prosedurlardır, sırf kosmetologiya aid bir bölgədir. Təbii ki, burada qaş permanenti və ya qaş mikroblendingi, kiprik laminasiyası, bunlar da mövcuddur. Bədən korreksiyası üçün bütün yəni aparatlarla təchiz olunub. Kosmetologiyada aid çalışmışıq ki, yəni müəyyən aparatlarımız olsun və demək olar ki, bir çoxları var aparat kosmetologiyasına aid. Sırf estetik bədən mərkəzdir. Bədən plastikası filan hər bir şey mövcuddur. Bədən korreksiyası dedikdə biz orada kavitasiya olsun, istərməyən stimulasiya olsun, termoədialdır, kriolipolizdir,
RF-dir. Yəni bunların hamısı demək olar ki bizdə var. Hətta əl masajı belə var. Nə yaxşı. Nigar xanım, mənim üçün bilirsiniz nə həmişə belə maraqlı olub. Bəzən olur ki, biz hər birimiz xanımıq. Sonuçta sizin özünüzə aid bir mərkəziniz var. Biz hər hansı bir mərkəzə gedərkən orada digər xanımları da görürük. Bəzən olur ki, artıq çəkidən əziyyət çəkən xanımlar gəlir. Hamiləlikdən sonraki müəyyən bədəndəki belə deyək də pozuntuları aradan qaldırmaq üçün müəyyən masajlardan istifadə edirlər. Ümumiyyətlə bu necə bütün bu proseslər icra olunur? Ümumiyyətlə bir yoxlama olur mu? Bir... Təbii ki, ilk öncə pasiyent gələndə təbii ki, yoxlanılır. Amma mən aşırı dərəcədə kilolu insanlara, yəni məsləhət görmürəm. Çünki bədən korreksiyası deyəndə o deyil ki, mən istədiyimi yeyim və sabah gedərəm prosedura. Və o prosedur məni istədiyim nəticəni əldə edərəm. Amma bu cihazların da möcüzəli bir effekti var. Amma möcüzəli var. Ancaq bu tillitlərdə, məsəl üçün, və yaxud da hamiləlikdən sonra, doğuşdan sonra olan qarın sallanmasında və yaxud da aşırı dərəcədə kilo itirib və bədəni toparlamaq istəyir sanki, o zaman bu proseduraların yəni, əvəzsizdir. Çünki mən bir dəfə belə bir vəziyyətdə şahidi oldum. Həqiqətən də bir, yəni, çox kilolu da deyildi, amma yəni yetərincə var idi. İncə atma olur, bəli. Doğrudan bir neçə prosedurdan sonra o qarın nahiyə sanki belə yığılmışdı. Pi təbəqəsinə... Mən özünə qəribə gəldi ki, bu necə olur? Bəli, pi təbəqəsinə işləmək rahat olur. Sadəcə aşırı kilodan söhbət gedir ki, yəni onda artıq neynəsən də yəni xeyri olmur. Bəli. Bir də əlbəttə ki, xanımın özünün artıq bu Bu yola çıxdıqda Bəli. Necə hazırlıqlı İnsan olub olmadığından asılı, doğrudur. Bəli. Çünki bir çox xanımlar yəqin ki, razılaşar ki, tutaq ki, idmana getdiyimiz halda 2 saat, 1 saat məşq edirik, misal üçün, sonra qayıdıb gedirik, başlayırıq yeməklər yeməyə, əlbəttə ki, bununla olmaz, qətiyyən olmaz. Çünki o idmanımız da hədər gedir, o bizim əziyyətimiz də hədər gedir və sonunda sanki özümüz-özümüzü aldatmış oluruq. Əgər idmana gedən xanımlar üçün, əgər bədən korreksiyasında paralel şəkildə əgər aparırlarsa, o zaman daha böyük effekt almış olurlar. Nigar xanım, biraz öncə ləkələrdən danışdıq. Bəli. Ləkələrin getməsində hansı müdaxilələriniz olur? Ləkələrin getməsində payız sezonu olduğu ilə əlaqədar, məsələn, kimyəvi pilinglərə mən daha çox üstünlük verirəm. Təbii ki, bu da ev şəraitində etmək mümkün deyil. Pilinglər 3 yerə bölünür. Səthi pilinglər, orta və dərin pilinglər. Ləkə tədavisində, ləkə müalicəsində ümumiyyətlə səthi pilingləri mən heç bir zaman məsləhət görmürəm. Çünki həm pul kaybı olur, itirilməsi olur, həm də vaxt, zaman itkisi olur və heç bir nəticədə pasiyent əldə eləyə bilmir. Yəni, istədiyi nəticəni əldə eləyə bilmir. Təbii ki, həkimə gələndə ilk olaraq ləkəni düşünüb gəldiyi üçün və hansı prosedur olur olsun etdikdə artıq o ləkədən canını qutarmış kimi hiss etmək istəyir özünü. Ona görə orta və dərin pilinqləri mən məsləhət görürəm. O da ki, təbii ki, pasiyentin yəni birgə qərarımızdan asılıdır və yaxud da iş rejiminə uyğun. Bir də ləkənin yaranma səbəbindən. Yaranma səbəbi, bəli, ili məsələn daha dərin olması, daha epidermal və yaxud da dermal qatda olması, yəni çox önəmlidir. O üzdən baxmadan ləkəni götürmək mümkündürmü? Götürmək mümkündür, bəli, təbii ki, amma bu zaman gərək mütəmadi olaraq o həmişə həkim nəzarətində olsun. Və yaxud da mən həkim nəzarətindəyəm, evdə olunan qulluq vasitələri və yaxud da yaz devrimdə, yaz mevsimində qulluq qaydalarını düzgün etmirsə, təbii ki, ləkə yenidən qayıtma ehtimalı çox böyükdür. O yüzdən, məsələn, yaz aylarında düzgün günəşdən qoruyucu kremlərdən istifadə olunmalıdır. Bəzən pasiyent deyir ki, mən istifadə edirəm, amma yenə də ləkə var. Bu istifadə qaydasını ola bilsin ki, düzgün istifadə etməməkdən irəli gəlir. Və yaxud da ki, o kremi biz doğru düzgün seçməyə bilərikmi? Doğru düzgün və dəri tipinə uyğun seçmirlər. Bizdə ən çox gəlir, məsələn, deyirlər ki, həkimən aldığım, məsələn, 90 faktorludur. Ümumiyyətlə, ən yaxşı firma markalarda, firmalarda 50 SPF-ə qədər olur. Yəni, 50 SPF-dən o tərəfi artıq olmur. Ona görə də mən heç 50 SPF-i heç vaxt məsləhət görmək istəmirəm. Çünki onun xeyri olduğu qədər bir o qədər də zərərləri də var. 50 SPF-i ən çox günəş şüaları aldığı zaman, məsələn, dəniz sezonunda daha çox istifadə etməyə tövsiyə edirəm. Yerdə qalan aylarda, məsələn, iyun ayında, may ayında, hətta yaz aylarında belə SPF 30
məncə yetərlidir. Yetərlidir. Bir də onun düzgün çəkmək qaydası, aha, bəs doğru. Buna toxunmaq istəyirdim. Məsələn, deyir ki, mən sabah işə gələndə səhər tezdən üzümə SPF çəkib çıxmışam. Makyajın altında bəli, sanki qoruyucu mütləq. Bəli, əslində bu düzgün deyil. Aha. Yəni, hər hansı bir kremin 2 saat müddəti var. Yəni, qoruyuculuq müddəti var. Əgər təkrar olaraq, məsələn, işdən harasa çıxırsınızsa, dükana, bazara və yaxud da harasa getmək istəyirsinizsə, hər 2 saatdan bir günəşdən qoruyucu krem təkrar olunmalıdır. Yəni, bax, belə, hər halda düşünürəm ki, bu məsələni də beynimizə həkk etməliyik, çünki çox önəmli bir mesaj yolladı sizə Nigar xanım. Çünki biz bəzən doğru bildiyimiz yanlışlar da var. Çünki hər birimiz səhər işə gedərkən, təbii ki, elə bir şansımız da yoxdur ki, hər 2 saatdan bir üzümüzü silib də yenidən makyajımızı edək, yenidən həmin o kremdən istifadə edək. Amma yenə də çıxış yolu tapmalıyıq. Bu, ən çox ləkəli üzlərdə yəni daha diqqətlə yanaşmalıdır. Normal insanlarda o dərəcədə olmaya da bilər. İndi tonal kremlər var tərkibində SPF tərkibli. Ondan da istifadə edə bilərlər. Amma ki, yenə də diqqətiniz bizdə olsun. Nigar Estetik Mərkəzinin həkimi Hüseynova Nigar xanım bugün bizimlə bərabərdir. Mövsümlə bağlı olan piliklərdən danışırıq və yeri gəlmişkən elə adı çəkdiyimiz mərkəzi bir görək, daha sonra isə söhbətimizi davam etdirəcəyik. Nigar Estetik Mərkəzinin görüntülərini bərabər gördük. Bir daha xeyirli, uğurlu olsun Nigar xanım. Verilişimizin ikinci hissəsində siz xoş gəldiniz, dəyərli izləyicilərimiz. Gözəllikdən danışırıq. Mövsümlə əlaqədar olaraq nələrdən istifadə etməyimiz daha doğru düzgün olar. Və düşünürəm ki, sizin mərkəzinizə də üstən xanımların əksəriyyəti lazer epilyasiyasından da yetərincə istifadə edirlər. Bəli, mən deyərdim ki, düzdür, şəhərimizdə həddindən artıq çoxdur, doğrudur. Aparatlar var. Amma çox təəssüf eləyirəm ki, bilgili olan lazeroloq çox həddindən artıq azdır. Və hətta o qiymətə aparat almağı düşünürlər, amma onun eğitimini mi almaq, onun dərsini mi keçmək, o aparat haqqında biliklərə mi yiyələmək, yəni onu istəmirlər. Nigar xan, biz necə ayıra bilərik? Tutaq ki, gəlmişik mərkəzə, bugün yetərincə gözəllik mərkəzləri var. Ümumiyyətlə, əgər bizim mərkəzə, məsələn, yaxınlaşan ilk öncə lazer epilyasiyasına deyib, məsələn, gəlirsə, İlk öncə istər Günay həkim olsun, istər mən olum. Mən həmişə demişəm Günay xanıma da, özüm üçün də. İlk öncə gələn pasiyent lazer haqqında ilk hər şeyi bilməlidir. Özü bilməlidir. Və bilməlidir və bizim ona anlatmaq məcburiyyətində və borcumuzdur. Ya xırdalığına qədər. Məsələn, bəzən pasiyent gəlir, deyir, mən dəfələrlə olmuşam başqa mərkəzlərdə və heç bir effekt almamışam. İlk öncə əgər elə bir vəziyyət varsa, baxıb görürük ki, məsələn, bunda daha fərqlidir pasiyentdə. O zaman biz onu mütləq analizə göndəririk. Endokrinoloji və yaxud da ginekoloji həkimə yönləndiririk. Ümumiyyətlə, olmaz mı pasiyent öncədən gəldiyi halda bəzən onu qəbul etmək istəmirlər. Bəzən, məsələn, deyirlər ki, yox, məndə o problem yoxdur. Və mən dəfələrlə deyirəm ki, siz verin bu analizləri və mən əminliklə sizə deyirəm ki, o problem sizdə var. Çünki sadəcə effekt ala bilmirlər. Düzdür, pasiyent komfort yaşayır. Onlar üçün ən böyük xoşbəxtlikdir. Məsələn, zamanında o yox idi deyə qadınlarımız çox əziyyət çəkirdi. Ən azından ayda bir dəfə də olsa gəlirlər. Yəni, komfort yaşayırlar. Amma söhbət komfort yaşamaqda deyil, onun effektini almaqdadır. Ziyanı var mı?
Dünyada 20 ildən artıqdır ki, artıq lazer epilyasiyası var və heç bir dünyada... Nə edin ki, aparatdan asılıdır, eləmi? Aparatdan deməzdim. Hı-hı. Aparat sadəcə effektliyinə görə, yəni fərqli ola bilər. Amma ziyanını heç bir yəni, ziyan vermir. Yəni heç belə bir təsbit olunmayıb ki, məsələn, lazer epilyasiyasından sonra hansısa fəsad yaşandı. Hətta məsələn qol altı şişlərdə belə, vəzlərdə belə, yəni qol altını sərbəstliklə etmək olur. Hamiləliklərdə də 3 ayından sonra, yəni hətta. İcazə verilir hətta. Aha, yəni əsas odur ki, həssas dönəmdə əgər hamilə sadəcə bizdə olunur lazer epilyasiyası, amma düzgün qaydada məsələn olunmağı bilmirlər. Əslində lazer epilyasiyası üz nahiyəsi üçün hər ay gəlməlidir pasient. Üz çox gec tayba olur. Yəni bədən qisminə baxanda, ayağa, qola məsələn baxanda, qol altına baxanda. Amma bədən nahiyəsi üçün hər 2 ayda bir seans təkrarlanmalıdır. Nə qədər sadəcə müddətinə? 2 ay müddətinə. 2 ayda bir dəfə seans yerinə yetirilir. 15 gün sonra da təbii ki, korreksiya icra olunur. Sadəcə bizdə 2 ay deyirik, məsələn, pasient gedir, deyir ki, yox, çox az idi və zəif idi, 3 ayında gəlir, 4 ayında gəlir. O zaman layiq olma müddəti bir az uzanır. Aha. Effekti itir sanki. İtmir, itir deməzdim. Sadəcə o müddət uzanır. Məsələn, adam var deyir, mən 4 ildir lazerə gedirəm, heç bir effekt ala bilmirəm. Amma mən əminliklə deyirəm ki, hər 2 aydan bir mütəmadi şəkildə əgər lazer epilyasiyası olunursa, pasient 12 seansa tam bədən qutarır. Bir tək üz tabi olmur, üz çox çətinliklə tabi olur. Komfort yaşadır, 2 aya, 3 aya qədər uzana bilir seans arası, amma yenə də yəni tam məmnunluqla yəni deyə bilmirik ki, yəni üzdə %100 əla effekt olur. Amma ilk seansdan bədən nahiyəsi üçün bunu demək yəni mümkündür. Belə baxanda isə üz nahiyəsində sanki yəni xanımlarımızın əksəriyyətində o qədər arzu olmayan tüklər belə gözə çarpacaq qədər olmur. Olmur. İncə də olsa, yəni az da artıq o qədər tüksüzlüyə örgəşir ki, pasient ən elementar 1-2 dənə tük belə, narın tük belə artıq onları narahat etməyə başlayır. Ona görə o yox demək deyil ki, məsələn, əvvəlki kimidir, ilk seansdakı qədərdir. Xeyr. Sadəcə nazik də olsa, az da olsa, yəni pasient artıq təmiz görməyə alışır gözü. O yüzdən, yəni hər zaman istəyir ki, əlbəttə, təmiz olsun. Çox da razıyam. Hər zaman söylürük, hər birimizin haqqıdır. Yaşımızdan, bəli, cinsimizdən asılı olmayaraq səliqəli, gözəl, tərabətli görsənək ki, sanki biz daha çox şanslıyıq. Bəli. 21-ci əsrin yəni, bizim insanları bizim şəhərdə həqiqətən olmayan prosedur, olmayan kosmetoloji o qədər var ki, həqiqətən. Doğru, çox razıyam. O qədər dolğundur. Yəni, amma Nigar xanım, hər halda bu işin peşəkarı sizsiz. Sizin fikriniz mənim üçün çox önəmlidir. Özümüzü nə qədər çox müdaxilə edərsək, çox müdaxiləyə də mən həmişə təbiiliyi sevirəm. Məsələn, müştəri gəlir, mən 3 qram dolğu istəyirəm, məsələn, üz üçün istifadədə. Mən əgər yetərli deyilsə, yəni lazım deyilsə, mən heç vaxt onunla məsləhət görmürəm. Və o işləmi etmirəm, o istəsə də belə. Deyirəm, mən etmirəm, əgər başqa mərkəzlərdə sənin istəyin edən varsa, yəni gedin orada edin. Çünki mən heç vaxt həmişə təbiiliyi istəmişəm ki, qalsın. Axı orqanizmin özünün müqaviməti olmalıdır. Bəli, təbii deyil ki. Mi? Çox təəssüf olsun ki, məsələn, bizdə hələ də biopolimer süni dolğularından istifadə edirlər. Məsələn, gəlirlər mərkəz olaraq dolğu istəyirik, göstəririk 50 cür. Deyir ki, yox, mən bunları istəmirəm, mən ömürlük olanı istəyirəm. Mən hər zaman da deyirəm pasientlərə də, deyirəm mən onu etmirəm, amma sizə heç bir zaman məsləhət görmürəm. Çünki bəlkə məlumat verirsinizmi? Bəlkə bilgisizlikdən. Bəli, bilgisiz çox deyərdim ki, kosmetologiyada bilgisizlik yəni həddindən artıq çoxdur. Mən məsələn, biz kosmetologiyanı hardasa 4-5 il bundan öncə mən ilk Kepra Estetik Şkolun yəni məktəbini bitirmişəm sırf kosmetologiya üzrə. Və biz o zaman çox şanslı olduq ki, Aytən Mirzəliyeva bizə dərs dedi. Və o da ki, mən deyərdim ki, hətta dünyada sözünü deyən bir həkimdir. Çox razıyam sizə. Çox, yəni, demək olmaz ki, bizdə yaxşı həkimlər yoxdur. Yox, həddindən artıq çox yaxşı həkimlərimiz yaxşı var. Mən həm hər zaman deyirəm, Aytan xanım, siz sanki bizim öyrətmək yox, tibbə yiyələnmək deyil, kosmetologiya deyil, sanki bir psixoloq kimi, sanki pasientlə davranış kimi o qədər o insandan həqiqətən də yaxşı işlər yəni götürdük. Və o da
sağ olsun ki, yəni hər həkim verməz məncə. Bizdə də bu biraz daha belə qlobal məsələdir. Bu artıq özgüvən məsələsidir. Bəli, çünki... yəni öz bildiklərindən də daha artığını çalışırdı ki, bizə yetirsin. O yüzdən, yəni bizim bizlə qutaranlar çox şanslıdır ki, yəni həqiqətən də biz yəni o yiyələndik doğru bilgilərə. Və əslində hər birimizin də, özümüzün də borcudur ki, getdiyimiz mərkəzlərə, getdiyimiz həkimlərlə çoxsu bir təmasda olaq, bir bilgiləri əldə edək. Bilək ki, bizim vücudumuza, üzlərimizə hansı inyeksiyalar vurulur. Onun yəqin ki, saxlama məsələn, bəzən pasient gəlir mənim ən çox, məsələn, heç razılaşmadığım bir prosedurdur. Pasient gəlir, dəfələrlə, illərlə olunmuş prosedurlar elətdirib. Deyirsən ki, nə olunub üzrə? Deyir ki, bilmirəm. Dolğu olub, məsələn, hansı dolğudan istifadə olunub, deyir, bilmirəm. Deyirəm, o, məsələn, siz elə olmamalısınız, siz bilgili olmalısınız. Hətta yarın həkiminizi dəyişsəz belə, sizdə onun hər hansı bir qeydiyyatı olmasa belə, etdirdiyiniz mərkəzdə sizin adınıza olan tarixçə olmalıdır. Doğru. Yəni, istədiyiniz anda ola bilər, pasient bugün mənə elətdirdi, yarın razılaşmadı, istəmədi, artıq dəyişmək istəyirsə, mən bəli, o bilgilərin hamısını ona vermək məcburiyyətindəyəm və hansı prosedurlardan keçibsə, onun bilmək haqqıdır. Və bilirsiniz, Nigar xanım, əslində düşünürəm, bir çox xanımlar, yəni, əlbəttə ki, bilgiləri ola da bilər, olmaya da bilər, kimsə indi oturub bizim təbii proqramımızı ki. İzləyir. Deyir, hə, tutaq ki, üz cildimdə bir balaca tərabətli etmək istəyirəm, bərpa etmək istəyirəm, gedin bir baxım, görüm, həkim mənə nə məsləhət edir. Amma elə bilgili xanımlarımız da var ki, bəli. Mən az rast gəlməyəm. Adla gəlir. Valla, adla gəlirlər və həkimə diktə edirlər ki, siz nə üçün bu inyeksiyadan isə bundan bəli, daha bəli. Yaxşısı var, bəli. Daha effektlisi var. Və çox sevinirəm o xanımları görəndə, bəli. Çünki doğrudan da... Mən də yəni, sevinirəm, hər zaman... pasient üstünə də atıram. Deyirəm, məsələn, mən sizə bunu məsləhət təklif görürəm. Bugün etmirik sizə proseduru. İnternetdə indi hər şey, hər inyeksiya haqqında çox geniş məlumat var. Get, oxu evdə. Amma dəri tipindən də bəli, bəli. Probleminə uyğun, dəri tipinə uyğun. Yəni, seçilməlidir. Ümumiyyətlə, nə istifadə olunursa. Çünki ola bilər, eyni inyeksiyanı mənim üzmə vurulsun. Bəli, və yaxud bəli, ki, təbii ki. Məsələn, terapiyalar da tam fərqlidir. Məsələn, akne izləri üçün olanlar var, məsaməli üzlər var, ləkəli üz var. Sadəcə dəridə su molekullarının bərpası üçün, bir yenilik üçün, az da olsa təravətin olması üçün prosedur istəyənlər var. Su molekullarının bərpasını dedik də, yəni? Ən çox sevdiyim prosedurlardan biridir. Biorevitalizasiya deyilir. Yəni, burada gialuron turşusundan təbii ki, söhbət gedir. 30 yaşın üstünə gələn pasientlərə mən heç bir zaman mezoterapiyanı məsləhət görmürəm. Aha. Mezoterapiya sadəcə zaman vaxt itkisi olur. Harda ki, məsaməli üzlərdir, harda ki, yağlı üzlərisidir, xırda mimik qırışlardır, hətta quru dərilərdir, dəri altında su artıq olmayan dərilər. O zaman mən biorevitalizasiyanı çox məsləhət görürəm və ən çox işlətdiyim demək olar ki, prosedurlardan biridir. Ənə gözəl. Hüseynova Nigar xanım bugün bizimlə idi. Həkim kosmetoloq olaraq yəni Nigar gözəllik mərkəzində, estetik mərkəzində çalışır. Gördüyünüz kimi ekranda da nömrələri var. Əlavə suallarınız olarsa da özünlə də danışarsınız. Hər zaman gözəl olun, dəyərli izləyicilərimiz. Və sabah biz nələrdən danışacaq? Proqramımızın qonağı kim olacaq? Anonslardan öyrənək. Salam yaşamağın bu dəfəki qonaqları Azərbaycan Tibb Universitetinin 1-ci Mamalıq Ginekologiya Kafedrasının dosenti Tibb Elmləri Namizədi Natəvan Axundova bu dəfəki proqramımızda başa çatmamış hamiləliklər haqqında danışacaq. Və Mamalıq Ginekologiya Kafedrasının asistenti Tibb Elmləri Namizədi Arzu İsmayılov olacaqlar. Bu proqramımızda riskli hamiləliklərin aparılması barəsində danışılacaq. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Nə gözəl, sabahki proqramımız da çox maraqlı olacaq. Odur ki, dəyərli izləyicilərimiz, diqqətiniz bizdə olsun, vaxtınız olarsa, bir saatınızı bizə ayırsanız, heç də peşman olmazsınız. Çox sağ olun, Nigar xanım, gəldiyiniz üçün. Təşəkkür edirəm. Çox sağ olun, belə şərait yaratdığınız üçün. Mən sizə təşəkkür edirəm. Sizə. Çox sağ olun və xeyirli uğurlu olsun mərkəziniz. Sağ olun, təşəkkür edirəm. Hər zaman gözəl və təravətli olasınız. Dəyərli izləyicilərimiz, sizə də təşəkkürümü bildirəm bir daha. Bayramımız mübarək olsun. Azərbaycan bayrağı daim yüksəklərdə dalğalansın deyirəm və
Sonda təşəkkürlərim olacaq estetik gözəllik salonuna. Lady Sharma, təşəkkürlər və qismət olarsa sabah yenidən bərabər olacaq. Odur ki, özünüzə yaxşı baxın. Qismət olarsa sabah bərabərik yenidən. Bizim proqramımız sona yetsə də, İctimai Televiziyasının bir-bir maraqlı verilişləri isə davam etməkdədir. Sağ olun!